Gözəl balalarımız Səbrinə Rəqs qrupun gözəl rəqqasiyələridir. Buyursun, gözəl xanımlar. Və qonağımızı dəvət eləmək istəyirəm. Burada əyləşin. Amma əlbəttə ki, qrupun bədii rəhbərini dəvət eləmək lazımdır. Gözəl xanım, gözəl rəqqasiyəmiz Səbrinə İsmayılovadır. Buyurun, Səbrinə xanım. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Buyurun, buyurun əzizim. Uşaqlar, birimiz burada əyləşən gözəl qızlar var. Burada bak, belə qalıq zəhmət olsun. Aha, yer var, otura bilirsiniz Səbrinə xanım. Aha. Onun arasında dava gedir. Kim məlum mənim yanında oturacaq? Xoş gəlmiş Səbrinə xanım. Çox sağ olun. Necəsiz? Yaxşıyıq. Sizin maşallah dəvətinizdən sonra daha da yaxşı oldu. Çox sağ olun. Maşallah, çox gözəl qızlarınız var. Təşəkkür edirəm. Çox gözəl əksin. Mən bildiyimə görə çoxdular, hə? Bir... Çox. Mənim qrupumda 50 nəfərə yaxın uşaqdır. 50 nəfər. Amma biz bugün sizin studiyaya uyğun götürdük. 4 dəfə. Bəli, 4 dəfə. Səbrinə xanım, hamısının saçları uzundur? Hamının. Məndən başqa hamının saçı uzundur. Çox gözəldir. Yəni ki, o da bir rəngarənglik qatdı, hə, rəqsə? Bu rəqsi mən ona görə qurmuşam ki, burada saçların gözəlliyi daha çox görsənsin. Hə, özəlliklə, yəni elementlər var. Bəli, bəli. Elementlər var ki, orada saçlarınız. Səbrinə xanım, bir də sizi tanıyaq. Əlbəttə ki, tamaşaçılarımız, ya, bəlkə də çoxlar tanıyırlar. Bəlkə biz istəyərik yenə geniş tamaşaçı kütləsi tanısın sizi. Bu sənətlə neçə ildir məşğulsunuz? Artıq 30 ildir deyim. 30 ildir, ay maşallah. Bəli. Çünki mən Bakı Xoreografiya Akademiyasını bitirmişəm. Ondan sonra Dövlət Rəqs Ansamblində düzdür az işlədim, yarım il. Və ondan sonra getdim Rusiya şəhərinə. Getdim deyəndə ki, biz ora festivala gedirdik. Və orada biz birinci yerə çıxdıq. Mənə təklif gəldi ki... Onların universitetində, İncəsənət və Mədəniyyat Universitetində, yəni Azərbaycandan da oxuya bilər istedadlı uşaqlar. Aha, qaldınız orada. Və bəli, mən orada qaldım. 14 il yaşadım Rusiyada. 3 ildir Bakıdayam. Nədən qayıtdınız? Niyə qayıtdınız? Mən əslində sözün düzü belə qızıma görə qayıtdım. Qızınıza görə, aha. Çünki qızıma oranın klimatı düşmədi. Hə, havası. Amma ki, heç də peşman deyiləm. Çünki mən öz vətənimi çox sevirəm. Və Zümrüt xanım, 14 il Rusiyada yaşayırdım, Sankt-Peterburq şəhərində. Azərbaycanı təmsil edirdim. Yəni, Azərbaycanın rəqslərini mən Rusiyanın çox şəhərlərində göstərirdim. İndi Bakıda ola bilər ki, tanımırlar, bilmirlər. Amma Rusiyada, yəni imuna Sankt-Peterburq şəhərində belə... Sən pisir burada yaşamışsınız. Bəli, bəli. Ayrıca gözəl şəhərdə yaşamışsınız. Çox gözəl. Düzdür, Bakımızın gözəlliyinə çata bilməz, amma gözəl bir şəhərdir. Orada da yəqin ki, sizin uşaqlarınız var idi. Bəli, orada da mən universitetdə oxuya-oxuya həm Azərbaycanı təmsil edirdim, həm də orada Çınar Rəqs qrupu var. Bizim diasporamız diasporanın nəzdindədir. Və mən orada 7 il demək olar ki, işlədim. Ondan sonra da rus tələbələrə, yəni özüm oxudum universitetdə uşaqlara, tələbələrə dərs deyirdim və Azərbaycanın bayramları, konsertləri orada olanda həmən o uşaqlar, rus uşaqları bizim rəqslərindən böyük bir Lidovo dvorets var, buz sarayı. Buz sarayı, bəli. Orada... Belə, necə deyim, hər dəfə onlar çıxış eləndə mən fəxr eləyirdim ki, yəni, mən də nə isə elədim Azərbaycan üçün. Nə qədər gözəl. Qaydandan sonra isə burada işlədiniz, başladınız. Bəli, qaydandan sonra təbii ki, mən rəqsiz qala bilmərəm. Yəni, özüm niyə böyük bir pauza bıraxdım özümlə bağlı? Çünki daha çox qızıma istədim, diqqəti yetirim. Amma şagirdlərim var və özüm də çıxış edirəm. Özünüzü rəqs edirsiniz və bizə birazdan Səbrinə xanımın da rəqsini görəcək. Səbrinə xanım, bəs siz niyə sizi belly dancer kimi təqdim edirlər? Çünki YouTube-da mən tək milli rəqsləri göstərmirdim. Rusiyada yaşayarkən mən məşhur bir qaraçı qrupu var idi. Mən orada salist kimi və oranın xoreografı kimi, yəni həm rəqsləri qururdum, həm də özüm iştirak edirdim. Orada mən bütün rəqsləri, yəni qaraçı rəqsi də oynayırdım, ərəb rəqsləri də, amma sırf o qaraçı qrupunun musiqiləri ilə. Yəni mən ərəb muzikası ilə səhnədə ərəb rəqsi oynaya bilməzdim. Sırf o ifaçının mahnıları ilə mən həm qaraçı rəqsini, həm xarici rəqsləri, həm ərəb rəqsləri, bəlkə ona görə YouTube-da görüblər və... Elə yazıblar. Bəlkə də. Amma peşəkarcasına, yəni ki, peşəkar bir insansı Səbrinə xanım, doğrudan da 30 ilini bu işə həsrəli insan. Bəs, baxı, qayıtdınız Bakıdayasınız, rəqabət çoxdur. Var mı, elə deyilmi?
Mən sözün düzü valla heç vaxt elə şey fikirləşmirəm. Amma ki, təbii ki, bir rəqqasəni görəndə deyirəm ki, mən də 100% geri çıxım, öz məharətimi göstərim. Amma ki, mən bilirsiniz nə ilə fəxr edirəm. Yəni, elə rəqqasələr var ki, məsələn, çıxır, deyir ki, biz Azərbaycanı getdik, təmsil elədik. O çox gözəl şeydir. Yəni, bu bizim borcumuzdur. Azərbaycanın mədəniyyəti bütün ölkələrdə gözəl göstərək. Amma ki, mən onlardan nə ilə fərqlənirəm? Məsələn, burada əgər dövlət rəqs ansamblidirsa, buranı dövlət göndərir. O kostümları da dövlət tikir. Yəni, o, necə deyim, yəni qonorar da verilir də, təbii ki, buna görə. Amma ki, mən, məsələn, Rusiyada təmsil eləyəndə, Zümrüt xanım, yəni kostümlarımı da özüm tikdirirdim, özüm yəni gedirdim, restoranda işləyirdim ki, mən, məsələn, sabah biz Arxangelsk şəhərinə gedəcəyik və mənim ondan da gözəl kostümüm olsun və yaxud da Murmanska gedəcəyik, Novruz bayramı çəkilişi və yaxud da bayramı konserti və yəni, demək istəyirəm, mənim fərqim budur o bir rəqqasələrdən. Bir şey soruşum, Səvinə xanım, bəzi rəqqasələrə yaxşı baxmırlar. Münasibət bir deyil. Bununla bağlı nə deyə bilərsiniz? Mən deyərdim ki, o daha çox əvvəllərdə olub. İndi, yəni, çox gəlir uşaqları rəqslərə. Valla, hətta əvvəl oğlanları daha çox idmana verərdilər və yaxud da şahmata verərdilər. İndi də var. Amma reaksiya laf çox gəlir. Laf çox gəlir. Bəli. Əsə maşaçılarımız davam edəcəyik, amma qısa bir aramız olmalıdır. Qısa aradan sonra isə gözə Səbinə xanımla reaksiya olacaq. Elə deyilmi? Qısa ara.